20 saylı 2. Nərimanov seçki dairəsində Milli Məclis deputatlığına namizəd olan Aslan İsmayılovun seçki qərargahına basqın olub. Bu barədə Objektiv TV-yə Aslan İsmayılov özü məlumat verib. Aslan İsmayılov bildirib ki, oktyabrın 31-dən noyabrın 1-nə keçən gecə saat 01:25-də onun Həsənoğlu küçəsi 92 ünvanında yerləşən qərargahına hücum edilib. Qərargahdakı plakatlar cırılıb, mürəkkəblə bulanıb, yararsız hala salınıb. Qeyd edək ki, oktyabrın 29-unda da gecə Aslan İsmayılovun Atatürk Prospekti 29 ünvanında yerləşən qərargahına hücum edilib. Mənim bütün plakatlarım yararsız hala salınıb. Qərargaha xeyli ziyan dəyib. Baş verənlərlə bağlı Mərkəzi Seçki Komissiyası və Daxili İşlər Nazirliyinə müraciət etmişəm, deyə o bildirdi.